Daha sonra İsa hər şeyin artıq tamam olduğunu bilərək, müqəddəs yazı tam yerinə yetsin deyə, Susadım, dedi. Orada şərab sirkəsi ilə dolu bir qab qoyulmuşdu. Bir süngəri şərab sirkəsinə batıraraq, züfaya taxıb İsa'nın ağzına yaxınlaşdırdılar. İsa şərab sirkəsini daddı. Sonra, Tamam oldu, dedi və başını əyib ruhunu tapşırdı. Hazırlıq günü olduğuna görə Yahudi başçıları Pilatdan çarmıxa çəkilənlərin baldırlarının qırılmasını və cəsədlərin götürülməsini xahiş etdilər. Onlar cəsədlərin şənbə günü çarmıxda qalmasını istəmirdilər, çünki o şənbə günü böyük bir bayram idi. Onda əsgərlər gəlib əvvəl İsa ilə çarmıxa çəkilən bir adamın, sonrasa o biri adamın baldırlarını qırdılar. İsa'nın yanına gələndəsə, onun artıq öldüyünü görüb, baldırlarını qırmadılar. Amma əskərlərdən biri onun böyrünü nizə ilə deşdi və o anda oradan qan və su axdı. Bunu görən adam özü şəhadət edir və onun şəhadəti doğrudur. Sizin də iman etməyiniz üçün həqiqəti söylədiyini bilir. Bunlar ona görə oldu ki, müqəddəs yazıdakı Onun bir sümüyü də qırılmayacaq. Sözü yerinə yetsin. Yenə başqa bir yazıda Bədənini deşdikləri şəxsə baxacaqlar. Deyilir.